Gəncə şəhər Baş Polis İdarəsinin Kəpəz rayon Polis İdarəsinin əməkdaşlarına keçirdikləri uğurlu əməliyyat tədbirləri nəticəsində kultivasiya yolu ilə yetişdirilmiş çətənə kolları aşkar edilərək götürülüb. Polis əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər sakini Xeyrəddin Əliyevin fərdi yaşayış evinin həyətiyan sahəsindən xüsusi aqrotexniki qaydada qulluq edilmiş narkotik xassəli çətənə kannabis bitkiləri aşkarlanaraq götürülüb. Baxış zamanı oradan ümumi çəkisi 52 kiloqram olan 29 ədəd çətənə kolu aşkarlanıb. Dindirilmə zamanı saxlanılan şəxs çətənə kollarını özü şəxsi istifadə məqsədi ilə becərdiyini bildirib. Külün qırağından yığdığım toxumları gətirdim, əkdim bu ilin aprel ayında əymişəm, qulluq eləmişəm, öz istifadəm üçün, ağrıyıram, xəstəyəm, asma bronxitəm də bir sözlə, o biraz sakitləşdirir mən. Heç nədən polis əməkdaşları gəldi, evdəcəyiz, götürdülər məni. Bundan başqa Kəpəz rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri növbəti əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakini Cahangir Mahmudov saxlanılaraq rayon polis idarəsinə gətirilib. Onun üzərinə baxış keçirilən zaman 8,4 qram narkotik vasitə olan qurudulmuş marixuana, davam etdirilən tədbirlər nəticəsində yaşadığı və fərdi yaşayış evindən isə 9,34 qram qurudulmuş marixuana aşkar edilərək götürülüb. Ümumilikdə faktlarla bağlı Gəncə şəhər Baş Polis İdarəsinin istintaq və təhqiqat idarəsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Faktla bağlı Gəncə şəhər Baş Polis İdarəsinin istintaq və təhqiqat idarəsində araşdırmalar davam etdirilir.